Rusya'dan kısa desem hükmen bir işte 90-91. Yıl tecrübesine hatırlatmak mecburiyetindeyim. Yani. O vakti hakimiyetler ya Duzda'dı, emin o Sovyet vaktinde. Azerbaycan hakimiyetlerin ne biz inandırabilmedik ki Azerbaycan'da ordu yaratmak lazım. Azerbaycan özü müdafiə edilmesi lazım. Azerbaycan hakimiyetleri yani Moskva'dan birbaşa o vakit təyin olunan hakimiyetler özlerinin hakimiyetten geçmesine razı oldular. Azerbaycan halkının marağından bir adım atmadılar. Bugün de hemen vəziyet değil. Bugün de ondan da pis vəziyet değil. İlham Əliyev hakimiyeti, Əliyevler hakimiyeti Azerbaycan maraqlarıyla bağlı hiçbir adım atmak fikrinde yoktu, hiçbir imkanları da yoktu. Tükənibler, bu sayede tam tükənibler. Ben diyerdim ki, isteseler de eleyebilmezler. O kadar asılıdılar ki Rusya'dan. Ben bütün belə deyək de, biznesleri, malları, mülkleri, ekser istesi Rusya'dadır. O kadar asılıdılar ki, ona karşı çıkabilmezler, ona karşı eleyebilmezler. Azerbaycan halkı ne tərhilə 89, 90, 91, 92'de bu meseleleri həllədi. Hakimiyet problemi hallolunmazsa Azerbaycan öz problemini halledebilmeyecek. Birinci növbədə İlham Əliyev bunu başa düşməlidir. Deyirsiniz ki, ya, ne bileyim, inanmıram ki. Başa düşsə bunu ki, bunun hakimiyyəti bu problemden asılıdır. Belə xalqla birləşər, xalqla bir yerdə bunu eləyər. Ən Rəhman azı bəy, özür bunu dilerim. Mən eləmək isə fikri də yoxdur. Azərbaycan mən xalqı Azərbaycan hakimiyyət xalqını problemini həll eləməlidir. Başqa bu çıxış yolu yoxdur. hakimiyyətdən xilas olmaqda görürəm Azərbaycan xalqının çıxış yolunu. Bəs mən hakimiyyət problemini nə deyirəm ki? Azərbaycan hakimiyyət problemini həll eləməlidir. Bu ailədən xilas olmalıdır. Bu 30 illik bu ailənin fəlakətindən, müsibətindən xilas olmazsa, Qarabağda gedəcək, Qarabağın üstündə bir çox şeylər gedəcək, daha çox şəhidlər verəcəyik, daha çox fəlakətlərə düşər olacağıq. Azərbaycan xalqının başqa çıxış yolu yoxdur. Bu çıxış yolu, bu saxtakarlığı, bu rüşvətxorluğu, bu torpaq itkilərini Azərbaycana köklü köməkli şəkildə gətirən bu Əliyevlər, İlham Əliyev hakimiyyətindən qurtarmalıdır. Bunun başqa yolu yoxdur, başqa çıxış yolu yoxdur. Çünki bir hakimiyyətdə 30 ildən yuxarı şans verdilərdi. Təxminən 30 ildir də bunlar hakimiyyətdədir, 28 ildir, 29 ildir. Bu qədər bundan sonra bunlar nə edəcək ki? İndi də göz qabağındadır. Xalq öz iradəsini ortalığa qoymalıdır, öz problemlərində yə durmalıdır, öz problemlərinin həlli istiqamətində konkret addım atmalıdır. Bu problemlərin ən böyüğü, ən vacibi, açar problem hakimiyyət problemidir. Azərbaycan xalqı öz hakimiyyətini seçməlidir. Öz hakimiyyətini seçməlidir. Saxtakarlıqla, korrupsiyayla, rüşvətlə, aldatmaqla 28, 29, 30 ildə hakimiyyətə yiyələnən bu ailəni hakimiyyətdən uzaqlaşdırmalıdır. Bunun başqa yolu yoxdur ki. Bunun başqa yolu yoxdur. Başqa heç bir yol görükmür. Ən azı bugünkü